Xarici ölkə vətəndaşlığını qəbul etmiş Azərbaycan vətəndaşı bu barədə Azərbaycanın müvafiq dövlət qurumlarına məlumat vermədiyi təqdirdə heç bir inzibati və ya cinayət məsuliyyəti daşımır. Dövlət Miqrasiya Xidmətindən BBC News-a deyilib ki, müvafiq qanunvericiliyə edilən dəyişiklikdən sonra xarici ölkə vətəndaşlığını qəbul etmiş Azərbaycan vətəndaşları bu barədə məlumat vermədiyi təqdirdə onların Azərbaycan Cinayət Məcəlləsi ilə nəzərdə tutulmuş qaydada məsuliyyət daşıması məsələsi ləğv olunub. 2014-cü ildə Azərbaycan Respublikasının vətəndaşlığı haqqında qanuna edilmiş dəyişikliklərə görə xarici dövlətin vətəndaşlığını qəbul etmiş və bir ay müddətində bu barədə müvafiq icra hakimiyyəti orqanlarına yazılı məlumat verməyən Azərbaycan vətəndaşları məsuliyyət daşıyırdılar. Bu hal aşkar olunardısa, onlar 3000 manatdan 5000 manata dək cərimə və ya 360 saatdan 480 saatədək ictimai işlərlə məşğul olma cəzası gözləyirdi. Dövlət Miqrasiya Xidmətinin sözcüsü Elnur Kələntərov BBC News-a bildirib ki, inzibati və ya cinayət məsuliyyəti aradan qaldırılsa da, Azərbaycan vətəndaşları xarici dövlətin vətəndaşlığını qəbul etdikləri təqdirdə yenə də müvafiq dövlət qurumuna xəbər verməlidirlər. Onun sözlərinə görə müvafiq dövlət qurumu dedikdə Dövlət Miqrasiya Xidməti və ya Azərbaycan Xarici İşlər Nazirliyi nəzərdə tutulur. Ölkə hüdudlarından kənarda olduqda isə Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyinə müraciət etməlidirlər. Elnur Kələntərov ərizə anketin Dövlət Miqrasiya Xidmətinin saytında yerləşdirildiyini bildirib. O əlavə edib ki, əgər Azərbaycan vətəndaşı xarici bir ölkənin vətəndaşlığını qəbul edərsə, bu hal müvafiq qanuna əsasən Azərbaycan vətəndaşlığından imtina edilməsi mənasına gəlir. Azərbaycan Respublikası vətəndaşının digər dövlətin vətəndaşlığını könüllü əldə etməsi Azərbaycan Respublikası vətəndaşlığının itirməsi üçün əsas hesab edilir. Miqrasiya Xidmətinin sözcüsü qeyd edib ki, zərurət yarandığı halda Azərbaycan Dövlət Miqrasiya Xidməti müvafiq məhkəməyə adiyyatı üzrə müraciət edə bilər. Lakin qeyd edək ki, bu qanun 2014-cü ilə dək alınan ikinci vətəndaşlığa aid deyil. Yəni, bu müddətə qədər alınan ikinci vətəndaşlıq cinayət məsuliyyəti müəyyən etmir.